Sən idin qəlbimin dövləti varı, Bəs niyə unutdun əhdi ilqarı? Hicranın odunda məni dağladın, Niyə ucuz tutub məhəbbətimi başqa birisinə könül bağladın? Bütün tanışları, dostları atdın, Hamını bir sənin eşqinə satdın, Ömrüm sirdaş olub kədərə, aha, bəsdir, Məktub yazma mənə bir daha, Onsuz da cavabsız qalacaqdır o. Bir vaxt deyərdin ki, nə qədər varam, səni unutmaram, yox unutmaram, qəlbimi sındırıb üz döndərmisən. Dillən, ey vəfasız, rəqibimlə sən indi xoşbəxtmisən.